Azərbaycan Milli Elmlər Akademiyasının nəzdində Respublika Seysmoloji Xidmət Mərkəzindən verilən ilkin məlumatlara əsasən yerli vaxtla saat 23:31-də Pirqulu stansiyasından 11 kilometr cənub-qərbdə İsmayıllı ərazisində zəlzələ qeydə alınıb. Zəlzələ episentrdə 6 bal, ətraf rayonlarda 5,3 bala qədər hiss olunub. Baş verən təkan hamını təşvişə salıb. Bəzi sakinlər ehtiyat üçün evlərini tərk edib. Qeyd edək ki, bugün günorta saatlarında Azərbaycanın digər bölgələrində də zəlzələ nəticəsində dağıntılar və hər hansı ziyan qeydə alınmayıb.